Salam. Realın TV efirdədir. Azərbaycan Respublikasının birinci vice-prezidenti İSESKO'nun xoşməramlı səfiri Mehriban Əliyeva Qadınlar ili çərçivəsində Qadınlar və Qızlar Elmdə adlı video konferansda iştirak edib və nitq söyləyib. Hazırda biz Azərbaycan-İSESKO əlaqələrini bu kontekstdən müzakirə etmək üçün Mərakeşə bağlanmışıq və bizim həmsöhbətimiz İSESKO'nun Elm və texnologiya sektorunun müdiri Dr. Rahil Qəmərdir. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Sir, what can you say about the meeting? Cənab Rahil, bugün keçirilən konferans barədə nə deyə bilərsiniz? Çünki bu günü dünya üçün xüsusi gün də adlandırmaq olar. 2021-ci il isə İSESKO tərəfindən qadınlar ilə elan edilib. Əvvəlcə bu günün tam mənzərəsini bilmək istəyərdik. Description about this point. Okay, well, thank you very much. Assalamu alaikum everybody. Çox təşəkkür edirəm. Hər kəsə salamlarımı yetirirəm. Bəli, bu gün biz Qadınlar və Qızlar Elmdə Beynəlxalq Gününü qeyd edirik. Eyni zamanda bu il İSESKO tərəfindən də Mərakeş Kralının yüksək dəstəyi ilə Qadınlar ilə elan edilib. Bugün keçirilən ilk tədbirimizdə xanım Mehriban Əliyevanın iştirakı bizim üçün böyük şərəf oldu. Bildiyiniz kimi, o gender məsələləri və bu məsələlərin dünyada necə idarə olunması barədə çox yaxşı bir çıxış etdi. Çıxışdan da aydın görünür ki, Azərbaycanda qadınlar və qızlar elm və texnologiya sahəsində çalışır və nailiyyətlər əldə edirlər. Təəssüf ki, dünyanın bir sıra başqa ölkələri barədə bunu demək mümkün deyil. Amma ümid bəsləyirik ki, biz başqa ölkələrdə də bu məsələləri yaxşılaşdıracağıq. Bundan başqa, Mehriban xanım öz çıxışında bir daha sübuta yetirir ki, həqiqətən elm və texnologiya sahəsində çalışan qadınlara münasibət, bərabər hüquqlu və tərəfdaşlıq prinsiplərindən irəli gəlir. Bildiyiniz kimi, Mehriban xanımın özü də həm fəaliyyət sahəsi, həm də elm və texnologiya arasında bərabərliyi təmin edir. Bu özü bir nümunədir. Mən ümid edirəm ki, onun gördüyü işləri dünyanın bir çox xanımları nümunə kimi izləyir və izləyəcəklər. Part of the world will follow her example. Sir, Ms. Aliyeva said... Xanım Mehriban Əliyeva COVID-19-a qarşı mübarizədə iştirak edən xanımların rolunu xüsusi qeyd etdi. Çıxışın gəlin bu hissəsinə toxunaq. About this part of speech. COVID-19 hər kəs üçün çətin oldu, xüsusən xanımlar üçün. Xanımlar bu mübarizəyə qoşulmaqla yanaşı, eyni zamanda ailələrinin, övladlarının, həyat yoldaşlarının qayğısına qaldılar. Həftənin 7 günü 24 saat çalışdılar. Bu doğrudan da onlar üçün həm fiziki, həm də psixoloji, həm də başqa çətinliklər yaratdı. Mehriban xanım bu cür xanımları çox dəstəklədiyini vurğuladı. Onların sağ qalmamız üçün uzun müddət dözüm nümayiş etdirdiklərini vurğuladı. Their long-term survival and their long-term, you know, well-being. Also she said about Mehriban xanım həmçinin 1901-ci ildə Şərqdə ilk dəfə qızlar üçün məktəbin məhz Bakıda inşa edildiyini söylədi. Yəni həmin tarixdən 120 il zaman ötüb. Ümumiyyətlə bu gün müsəlman ölkələrində qadınların və qızların vəziyyətini necə dəyərləndirirsiniz? Women and girls. Azərbaycanı götürsək, ölkəniz qadınların hüquqlarına böyük töhfələr verir. Müsəlman dünyasının başqa tərəflərinə baxanda görürük ki, qadınların elm və texnologiyalara yönəldilməsi çox zəifdir. Əgər biz təhsildən danışsaq, elm, texnologiya və riyaziyyat sahəsində burada göstəricilər çox zəifdir. Azərbaycanda isə qadınlar yüksək dairələri təmsil edirlər. Əgər biz dünya baxışından nəzər salsaq, görərik ki, qadınların 30%-i təhsildə, texnologiyalarda təmsil olunurlar. Azərbaycanda bu göstəricilər yüksəkdir. Whereas, maşallah, it is much better represented, I think, in Azerbaijan. Sir, unfortunately, in many Muslim countries, also in our country, have the special... Bir çox müsəlman ölkələrində qızlar erkən nikahlara qədəm qoymaqla elm və təhsildən geri qalırlar. Kariyerə qura bilmirlər. İSESKO-nun bununla bağlı atacağı yaxud atdığı addımlar varmı? Plans of ISESCO for this point. Bəli, belə hallar var. Qızlar ərə gedir, ailə həyatına erkən qədəm qoyurlar. Amma mən hesab edirəm ki, bizim qadınları məşğulluq dairəsinə sövq etməyə dəstək olan sistemə ehtiyacımız var.
Şübhəsiz ki, COVID təcrübəsinin bir tərəfi də bu oldu ki, evdə qalmayan qızlar qalaraq yenə də öz işlərini həyata keçirdilər. Buna qədər onlar əgər ailələri və uşaqlarına zaman ayıra bilirdilərsə, bu müddətdə də elm və texnologiyalar sayəsində çox məhsullar karyeralarını davam etdirdilər. İSESCO və digər ölkələrin planlarına gəldikdə isə onlarla əlaqə yaradılması və ərə getməyə qədər nə etmək istədiklərini öyrənmək zəruridir. Düşünürəm ki, bu çox vacibdir. Amma bugün bəzi xanımlar məhsuldar karyerası olan və bu istiqamətlərdəki çətinliklərdə onlara dəstək olan kişilərə üstünlük verirlər. Məncə, kişilərin elm və təhsildə olan xanımlarını dəstəkləməsi çox vacib amillərdən biridir. The most important part, men should be supportive of their wives to pursue their career in science and technology. I want to back to speech again. Mən yenidən Mehriban xanım Əliyevanın çıxışına qayıtmaq istərdim. Xanım Əliyeva İSESCO baş direktorunun bir ay bundan əvvəl Azərbaycana etdiyi rəsmi səfəri xatırlatdı. Bu il üçün yaxın gələcəkdə Azərbaycan və İSESCO arasındakı əlaqələrdə nələri müşahidə edəcəyik? And İSESCO in this year. Okay, well, you know, first of all, I was there in the İlk növbədə deyim ki, mən də bu nümayəndə heyətinin tərkibində idim və bu çox gözəl bir səfər idi. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində olmağımız böyük bir hiss idi. Doğrudan da həmin əraziləri tərk etmiş insanlar üçün ürəyimiz qan ağlayırdı. İSESCO ilk növbədə işğaldan azad edilmiş ərazilərə ekspertlərin göndərilməsi və o gözəl yerlərin yenidən inşa edilməsi üçün hansı addımların atılması təklifi ilə çıxış etdi. Bundan başqa hazırda fəaliyyətdə olan proses. Yəni bildiyiniz kimi, cənab prezident İlham Əliyevin yaratdığı Şuşa şəhərinin ağıllı konsepsiyası. Biz orada ağıllı və yaşıl şəhər yaradılmasını təklif edirik. Allah qoysa biz bunu tezliklə həyata keçirəcəyik. Bundan başqa, İlham Əliyev İSESCO-nun Bakı ofisinin açılması ilə bağlı təklifini irəli sürdü. Əminik ki, bunu da tezliklə həyata keçirəcəyik. Şuşa bərpa olunandan sonra biz Bakı ofisinin Şuşaya köçürülməsini planlaşdırırıq. Şuşa after establishing it in Baku. Also, I want to tell Bundan başqa mən Nizami ili barədə də sizə sual vermək istəyirəm. Çünki İSESCO ilə Azərbaycan arasında Nizami ilinin birgə keçirilməsi barədə razılıq əldə olunub. Bu barədə yeni nələrsə var mı? New points. Yes, certainly, you know, we are going to celebrate Şuşanın mədəniyyət paytaxtı olmasını da təmin edəcəyik. Eyni zamanda yaşıl şəhər planımız da var. Yəni bilirsiniz, bu başlanğıcdır. Biz həmçinin Nizami ilini Bakı Dövlət Universiteti və Azərbaycan Milli Elmlər Akademiyası ilə birgə qeyd edəcəyik. Bu il Azərbaycanda İSESCO-nun fəaliyyətini görəcəksiniz. Yüksək səviyyəli konfransların keçirilməsinin və Azərbaycanın inkişafına intellektual axın müşahidə edəcəksiniz. Into the development of Azerbaijan inshallah. And sir, my last question about the Shusha. Siz Şuşanı qeyd etdiniz. Şuşa növbəti il İSESCO tərəfindən İslam mədəniyyətinin paytaxtı elan ediləcək. Bu istiqamətdə hazırda hansı işlər görülməkdədir? Yes. What can you say about this? Yes, biz hər il müxtəlif şəhərləri İslam dünyasının mədəniyyət, elm və təhsil mərkəzi elan edirik. Biz prezident İlham Əliyevə bildirdik ki, 2022-ci ildə Şuşanı İslam mədəniyyətinin paytaxtı elan etmək niyyətimiz var. Bu həm də işğaldan azad olunmuş ərazilərin dünyaya nümayiş etdirilməsi olacaq. Artıq qərara gəlmişik. Allah qoysa, gələn il Şuşa İslam mədəniyyətinin paytaxtı kimi qeyd olunacaq. As the center of Islamic world and culture. Thank you so much Dr. Rahil about the for the Cənab Rahil, maraqlı məlumatları tamaşaçılarımızla bölüşdüyünüz üçün sizə dərin təşəkkürümüzü bildiririk. Thank you so much. Good luck. Pleasure. Long live Azerbaijan. Pleasure. Qeyd edək ki, fevral ayının 11-də Azərbaycan Respublikasının birinci vitse prezidenti İSESCO-nun xoşməramlı səfiri Mehriban Əliyeva İSESCO tərəfindən elan edilən Qadınlar ili çərçivəsində Qadınlar və Qızlar Elmdə Beynəlxalq Günü münasibəti ilə keçirilən videokonfransda çıxış edib və biz həmin çıxış müstəvisində, həmin çıxışdan başlayaraq ümumiyyətlə Azərbaycan və İSESCO arasındakı əlaqələri bir dəhə təhlil etməyə çalışdıq. Bizim həm söhbətimiz isə İSESCO-nun elm və texnologiyalar sektorunun müdiri Professor Rahil Qamar idi. Salamat qalın.